Some English speakers, 6th grade lessons continue, Unit 2 Free Time, that's 4, lesson 4 Children's Parties in Great Britain. In Great Britain, children's celebrations. You are going to describe children's holiday, holidays in Great Britain, enrich vocabulary skills, write about your own favorite holiday. Sis, Great Britain's children's holidays. Təsvir edəcək, açıklayacak, lügat bacarlığınızı inkişaf ettirecek ve öz bayram, sevimli bayramınız hakkında yazacaksınız. Word box to sew dikmek, patch nişan, to blow up şırtmek, to touch toxunmaq, to wrap bükmek, pumpkin balqabaq, ghost ruh, to turn dönmək həm də çevrilmək mənasında take off çıxarmaq bu invent iqadət etmək to carve oymaq horror qorxunç witch ifrite innovative yenilikçi mind ağıl how do people celebrate holidays in london londonda insanlar bayramları necə qeyd edir listening and speaking One. What children's parties do you know in Great Britain? Böyük Britaniyada hansı uşaq şənliklərini bilirsən? What do you to what do English children like to celebrate? İngilis uşaqlar nələri qeyd etməyi xoşlayır? Exercise 1. Choose the expressions and use them in the dialogue. İfadələri seçin və dialoquda istifadə edin. Mike ilə Alice-in dialoqu. What is the parcel for? Bu nə üçündür? Bağlama. That's for the game Pass the parcel. Bu bağlamanı, qutunu ötür oyun üçündür. You wrap a small toy or Burada da baxırıq. A bar of chocolate olacaq. Bir parça şokoladı in a lot of paper balaca hədiyyəni və ya bir şokoladı çoxlu kağza bükürsən. How do you play it? Bunu necə oynayırlar? We bura da baxırıq. Make a circle olacaq. We make a circle and pass the parcel to the person next to us. Biz dairə, çəmbər hazırlayırıq və bağlamanı sonrakı şəxsə ötürürük. There is music playing when we are doing it. Musiqi oynayır, yəni musiqi səslənir. Biz bunu edərkən But what happens when the music stops? Baş musiqi dayandığı anda nə baş verir? When the music stop, you take off a piece of a paper, then the music starts again. Musiqi dayandığı zaman sən bir kağız parçasını çıxardırsan, yəni qırırsan, Sonra məşqi yenidən başlayırdı. Person who takes the last piece of paper of wins the prize. Kim ki ən axırıncı kağız parçasını çıxarır, götürür, o hədiyyənin sahibi olur. What an interesting game it is. Bu nə maraqlı oyundur. Let's play it with our friends. Gəl bunu bizim dostlarımızla oynayaq. Bu şəkildə tamamladı. 1-ci də a bar of chocolate olacaq. 2-ci də make a circle. 3-cüdə a piece of paper, sonuncuda isə let's play olacaq. Pronunciation exercise 2 find the words with silent letters in the transcription. W T H P R D. Burada rap yazılıb. Rap kəlməsi baxırıq bura W oxunmur. Yəni bura da oxunmayan hərfi, sakit hərfi tapın deyir. Burada w olacaq. guest burada baxırıq. ruh h olacaq, oxunmur. papkin qabaq, balqabaq. Burada da baxırıq. Hansı hərfi oxunmur? Səssiz olur. Burada p olacaq. which, which buradadır. Bu kəlmədə burada da t hərfi səssiz hərf olur. Batch baxırıq. Nişan burada da D hərfi səssiz olacaq. Burada oymaq, kav olur. Burada R səsi səssiz hərf olacaq oymaq kəlməsi. Keçirik digər tapşırığımıza. Reading exercise. Read, read and give the meanings of the words and expressions. Oxuyun və sözlərin və ifadələrin mənalarını verin. In Great Britain children like to celebrate a Teddy Bear birthday party and a football birthday party. Böyük Britaniyada uşaqlar Teddy Ayı ad günü şənliyini və futbol ad günü şənliyini qeyd etməyi xoşlayırlar. They make lovely things for these parties. Onlar sevimli şeylər edirlər bu şənliklərdə. They make a cake in the shape of a ball, a bear and a ship. Onlar bir top, bir ayı və bir gəmi formasında tortlar hazırlayırlar. Children make a lot of things, fancy dresses, party mask masks, party hats, name badges, invitations and posters. Uşaqlar çoxlu şeylər hazırlayırlar. Zərif paltarlar, party maskaları, parti şapkaları, şənlik şapqaları, ad nişanları, dəvətnamələr və posterlər. Burada make lots of things, yəni hazırlamaq mənasındadır. Çoxlu şey hazırlayırlar, düzəldirlər. Most children like to celebrate birthday parties and Christmas parties. Əksər uşaqlar ad günü şənlikləri və Christmas şənlikləri qeyd etməyi xoşlayır. September 9th is Teddy Bear Day. Sentyabrın 9-u te Teddy Bear Day-dır. Teddy Bear Day is not an official holiday. Ayı teddy Day rəsmi bir bayram deyil. In 1883, a German woman invented Teddy Bear. 1883-cü ildə bir Alman qadın Teddy Bear icad etdi. as a toy animal. bir oyuncaq heyvan kimi. A.T.dini bir oyuncaq heyvan olaraq ixtira etdi. Her name was Margaret Staef. Onun adı Margaret Staefdir. She was polio and used a wheelchair. O, polio aşağıda açıklaması veriləcək, iflic olmuşdu və əlil arabası, yəni təkərləklikli sandalye sandalya adlanır. Əllə arabası istifadə edirdi. She burada a wheelchair bu əllə arabasıdır. Mənası an official holiday-də rəsmi bayram mənasındadır. She had innovative mind. Onun yaradıcı ağlı var idi, yaradıcı ağla sahibi idi. O She sweet clothes clothes in animals shape. O Heyvan formasında paltarlar tikirdi. Her little animals were popular and she made more toys. Onun balaca heyvanları məşhur oldu və o daha çox oyuncaqlar düzəltdi. One of them was a bear. Biə. Onlardan biri bir ayı idi. It was her hobby to make animal toys. Heyvan oyuncaqları hazırlamaq onun hobbisidir. These toys were elephants, pigs, dogs and cats. Bu oyuncaklar fil, donuz, it ve pişikler idi. Halloween is on the 31st October. Halloween Oktyabrın 31-indedir. Children dress in the costumes of witches, ghosts, skeletons. şaglar, ifritə, ruh və skelet kostyumları geyinirlər. Children go in costumes from house to house asking for treats such as candy or sometimes money. Apples with the questions. Uşaqlar bu kostyumları geyinərək ev-ev gəzirdilər və trick or treat and give them to poor people. Hile yoxsa müalicə sualı verərək Şilniyat bəzən pul, alma istəyirdilər və bunları kasıb insanlara verdilər. They carve pumpkins and put candles into them. Light bonfire. Bonfires tell scary stories each other and watch horror film. Onlar balqabağın içini oyur, onun içinə şamlar qoyur və onu yandırırdılar, yəni. Şamı yandırırlar və Qorxulu hekayələr bir-birinə söyləyirdilər və qorxulu filmə baxırdılar. 10 Balloon Party. Children make different colorful decorations. Şar partisində şənliyində uşaqlar fərqli növ rəngarəng dekorasiyalar bədirdilər. Children like to blow up a lot of balloons, decorate them and put put them in the corner on the ceiling and at the doorway. Uşaqlar çoxlu şarlar şişirtməyi xoşlayır, onları bəzəyir və künclərə, tavanda və qapının yanında qoyurdular. There are a lot of interesting games in this party. Bu şənlikdə çoxlu maraqlı oyunlar var idi. Burada to blow up şişirtmək, balloon party, şar şənliyi. Exercise for match the has yarını tamamlayın. One, September 9 th is 9 September, Teddy bir günüdür. Burada bir olacak. Teddy bir day. Ayı teddy günü. To a German woman was Margaret Steiff olacak. Steiff veya D olacak. Three, she couldn't walk and used a wheelchair. O gezebilmirdi ve el arabası istifade edirdi. 4. she sewed clothes in animal shape. O heyvan formalarında paltarlar dikirdi. Five. It was her hobby to make toys a lot of animals. Heyvanlarla bağlı oyuncaklar hazırlamak onun hobisiydi. Writing. Exercise 5. Use the necessary words from the box. Kutudan lazım olan sözleri istifade edin. Pumpkins, balgabak, burada Curve olacak, carve veya olacak balgabonun için oyması, bake cake tort pişirmek, story tell story hikaye söylemek, decoration make decoration ve burada to light bonfires yani ateş kalamak, balloons olacak, blow up balloons, balloons. Şarlar şişirtmək, send card, kartlar göndərmək və choose costumes olacaq. Kostyumlar seçmək. Bu şəkildə tamamlayacaq. Exercise 6 out one out. Tək olanı xaric etmə mənasındadır. Market holiday decoration balloon, bayram dekorasiya şar, market burada mağaza əlavədir. To interesting, readable, funny, natural maraqlı, gülməli, təbi, oxunaqlı. Burada readable xarici olacaq. Share, enjoy, love, distribute, like. Əylənmək, sevmək, xoşlanmaq, yaymaq. Yaymaq kəlməsi, yəni distribute-dan yaddınızda qalsın. Distribute yaymaq kəlməsi. Bu da xarici olacaq. For, little, many, more, small. Balaca, çoxlu, daha çox, kiçik. Burada kiçik olacaq. Seven rights three main things according to the holidays. Bayramlarla bağlı 3 əsas şeyi yazın. Teddybə Halloween, Balloon party. Ted, ayı, teddy ilə bağlı nə yaza bilərik? Bayramlarla bağlı əsas. Baxırıq bura. Bura tarixləri yaza bilərik, kiminə bağlıdır onu yaza bilərik və digər şeylər də yaza bilərik. Burada 9 September's Yazablaya September 9 is Teddy Bear Day. Bunu əlavə edə bilərik. Və a German woman invented Teddy Bear. Bunu əlavə edə bilərik. Her name was Margarethe. Bunu əlavə edə bilərik. Bu 3 dənə bir şey. Bu 3 dənə əsas Teddy 1-lə Bear bağlı, Bear-ə bağlıdır. Aitedilə Bear Halloween-la bağlı isə, baxaq. 31st of October bunu yaza bilərik. Trick or treat question. Hile yoxsa müalicə bunu yaza bilərik. Başlıca və pumpkins yaza bilərik. Halloween partinin ən əsas simvolu qabaq. Halloween party ilə bağlı isə baxırıq bura. Colorful decoration yaza bilərik. Interesting games və out of balance. Yəni şar şənliklə bağlı nə ola bilər? Rəngli dekorasiyalar, çoxlu şarlar və maraqlı oyunlar. Əsas bunlar olacaq. Bunlara da bura əlavə edə bilərik. Creative word exercise 8: Make a poster about your dream party. Sizin xəyalınızdakı şənlik haqqında bir poster hazırlayın. Remember and follow. Xatırlayın və izləyin. Plan your free time on your schedule. Sizin boş vaxtınızı Bir proqramla planlayın. Take one day out with your family. Bir gün ailənizlə çölə çıxın, çöldə keçirin. Read interesting books and take care of them. Maraqlı kitablar oxuyun və onları qoruyun. Get more information from books. Kitablardan daha çox məlumat əldə edin. Learn about English parties and get more skills. İngilis şənlikləri haqqında öyrənin və daha çox bacarıq əldə edin. Write letters and messages to your friends. Dostunuza məktub yazın və mesaj göndərin. Mesaj yazın. Self-evaluation questions. What's your most favorite party? Sizin ən sevimli şənliyiniz nədir? What is your least interesting party? Sizin ən maraqlanmadığınız, ən az maraqlandığımız parti nədir, şənlik nədir? How do you want to celebrate parties Şənlikləri siz necə qeyd etməyi sevirsiniz? Bu şəkildə dərsimizi tamamladıq. Digər dərsdə görüşənədək, sağ olun.